Birleşmiş Ştatlarında senatorların suallarını cavablandıran dövlət katibi John Kerry Türkiyənin hesabına şok olabileceği bir açıqlama eləyib. Əvvəlcədən deyim ki, dövlət katibinə ünvanlanan bütün suallar Türkiyə ilə bağlı olub. Onlar rəsmi Ankaranın IŞİD məsələsində niyə yaxına gəlmədiyini soruşublar. Kerry isə deyib ki, Kirovda olan diplomatlarına görə ehtiyatlı davranır Türkiyə, amma müttəfiqimiz olaraq yaxın günlərdə qərarını verməlidir. IŞİD'in maliyyələşdirilməsinə gəlincə Kerry'ə verilən sual belə olub. İraq neftini terrorçular hansı dövlətə satırlar? O isə belə cavablandırıb, IŞİD İraq neftini qonşu olan ölkələr üzərindən, məsələn, Türkiyə və Livan vasitəsilə qaçaq yolu ilə satır. Bunun ardınca kameralar qarşısına keçən Türkiyənin Enerji və Təbii Sərvətlər Naziri Taner Yıldız isə deyib ki, Türkiyəyə şər atmaq istəyirlər, IŞİD bizim tərəfdaşımız ola bilməz.